bilirsin bizim regiona baxışı ilə layihəsinin artıq bir neçə rubrikası gəlir və biz bu günləri Tovuzlu rayonundayıq. Həqiqətən də Tovuzlu rayonunda görülən işlər, aparılan abadçılıq quruluculuq işləri bütün ictimaiyyət tərəfindən dəyərləndirilir və həmçin biz zamanı şahid olduq. İnşallah sizə qarşıdakı sujetlərimizdə rayon haqqında böyük bir rubrika hazırlamışıq. Onları, o çəkdiyimiz sujetləri siz izləyicilərimizin, regiona baxış tele layihəsini izləyən izləyicilərimizin hüzurunuza çatdıraq. Tovuzlu rayonu qədim insan məskənlərindən hesab olunur. Belə ki, Tovuzun qədim türklərin yaşayış məskəni olması bu bölgədə türk soyunun ənənəvi hakimliyi inkar edilməz həqiqətdir. Tovuzun qədim tarixi abidələri sırasına Neolit dövrü abidəsi, yəni eradan əvvəl 6-cı əsrə aid edilən Göytəpə qədim yaşayış məskəni, Toprak qala, Köhnə qala, Sultan körpüsü, Tağlı körpü, Koroğlu qalası, Hacı qaya, Kürboyu, Alban məbədlərini göstərmək olar. Tovuz rayonu Ermənistanla 69 km, Gürcüstanla 23 km sərhəddi var. Rayon qərbdə Ağsafa rayonu, şərqdə Şəmkir rayonu, cənubdə Gədəbəy, şimalda az bir hissəsi Samux rayonu ilə həmsərhəddir. Tovuz Azərbaycan Respublikasının şimal qərbində, Gəncə-Qazax düzündə yerləşməklə əlverişli iqtisadi coğrafi mövqeyə malikdir. Tovuz şəhəri paytaxt Bakıdan qərbdə, Bakı-Qazax magistralının 430 km-liyində yerləşir. Tovuz rayonu öz flora və faunası ilə doğrudan da digər rayonlardan fərqlənir. Ən azı ona görə ki, rayon tamamilə dağlar qoynunda yerləşir. Tovuz rayonunun ərazisi 19.300 kvadrat kilometrdir. Əhalisi 163.600 nəfərdir. Qədim insan məskənlərindən olan Tovuz rayonunun ərazisində zəngin tarixi abidələrə rast gəlməsi, tarixən aborigen tayfa və xalqları nümayəndələrinin yaşadıqları yurt yerlərindən olmasına əyani sübutdur. Zəyamçay hövzəsində tapılmış 300 min il yaşı olan süxurlar, qədim Hunan şəhəri qalıqları olduğu söylənilən Toprak qala abidələri, 810 min il tarixə malik Köhnə qala və Göytəpə abidələri və s. bu ərazilərin nə qədər qədim tarixə malik olmasını göstərməkdədir. Rayon ərazisindəki ayrı-ayrı ərazi və yer adlarının qədim türk toponimlərinə uyğun gəlməsi, ərazidə yaşayan köklü əhalinin qədim məskunlaşma tarixini və türk soylarından olmasını sübut etməkdədir. Tovuzun adı ilə əlaqədar bir neçə variantlar məlumdur. Onlardan biri Ta-Uq-Ovuz, qədim türkcədən Huncadan, tərcümədə dağ tayfaları mənasını verir. İkincisi Ta-Uz, qala türkcəsindən tərcümədə dağ üstündə yerləşən qala mənasını verir. Bu iki variantlardan daha inandırıcısı ikinci variantdır ki, həqiqətən əraziyə bu adın verilməsi dağlarda yerləşən Ta-Uz qalanın adı ilə bağlıdır. Qalanın xarabalıqları hələ də qalmaqdadır. Akademik Sümbatzadəyə görə bu qala eramızın 3-cü əsrində bölgəyə gəlmiş Hun Sabirilər türk tayfaları tərəfindən tikilmişdir. Bu fakt bədnam erməni mənbələrində təsdiqləyir. Onlar düzənlikdə yerləşən Hunan şəhərinin qorunmaq üçün dağda möhtəşəm qala tikdikləri və ətrafda gözətçi kiçik qalaları salırdılar. Qalanı Ta-Uz adlandırırlar. Kiçik qalacıqları isə Karabul qala adlandırırlar. Sonradan həmin sözlər transkripsiyaya uğrayaraq Ta-Uz, Ta-Uz, Ratvul, Koroğlu deyilərək adlandırılmışdır. Bunlar hələ indiyədək Tovuz ərazisində yaşamaqdadır. Tovuz rayonunun Yanıqlı kəndinin əhalisi indiyədək özlərini Hunları çağırırlar və dərələrinə Hunna dərəsi deyirlər. Kəndin qədim adı Hunna olmuşdur. Şah Abbas tərəfindən yandırıldıqdan sonra Yanıqlı adlandırılmışdır. 17-ci əsrə aid körpü, məscid və məqbərə. 10-cu əsrdə Tovuz çayı üzərində ucaldılmış körpü kərvanı sarayının qalıqları qalmışdır. 17-ci əsrdə inşa edilmiş Şah Abbas məscidi məhz burada yerləşir. Tovuz rayon icra hakimiyyəti başçısının yanıqən inzibati ərazi idarəsinin nümayəndəsi Yaşar İsmayıl. Bax, bu şəkil gördüyümüz Şah Abbas, 2-ci Şah Abbas məscidi 16-cı əsrin əvvəlində tikilməyə başlayıb, 16-cı əsrin axırında tikilməyə başlayıb, 17-ci əsrin əvvəllərində tikilib istifadəyə verilir. Əsasən, bu məscid kərvan yolunun üstündə tacirlərin istifadə etdikləri İpək yolu deyilən kərvan yolunun üstündə
bu tikilmişdir və burada bu karvan yolundan istifadə edən tacirlər bu, əsasən bunların istirahət yeri olur. Sonralar Sovet İttifaqı kəndlərdə bərpa olunanda buruyu bizim sağqolda buruyu ambar kimi istifadə edirlər. Burada deməli ambar kimi istifadə ilə burada taxıl, ondan sonrasında cürbəcür zəhmətin zəhmət haqqını da qalxozda işləyir. Burada da bu ambardan o payına düşən ərzağı, buğduyu, taxılı, məsələn, müəyyən şeyləri alırlar. 85-ci illərdə, 80-ci illərdə bax, bunu hansı təşkilatsa da, mənim valla yadımdan çıxıbdır, hansı təşkilatsa da təmir işinə başladı. Bu təmir işinə sonrasına bunun o aypara qoyulan hissəsi, dam hissəsi uçdu. Çöktü və ondan sonra da bu axımsız vaxtından bu günə düşdü. Ümumiyyətcə, məsciddə bərpa işlərinə dediniz ki, 87-ci ildə? Yox, 85-ci ildə. 85-ci ildə. Bizim xatırladığımızdan bu İslambəyli o vaxtı Sovet hökumət nəzdində fəaliyyət göstərən İslambəyli araşdırmamıza görə Hojbinti ki, bu vaxtı Sovet hökumət nəzdində. Bəs ümumiyyətcə, müasir dövrdə bunun restorasiyasına heç vəsait ayrılması haqqında sizə göstəriş gəlibdirmi və ya? Bəli, dəfələrlə ildə heç olmasa müxtəlif təşkilatlardan bu mədəni abidələrin bərpası və nə idarəsidir, onlardan dəfələrlə onun müxtəlif təşkilatlardan gəliblər, ölçüklər, ölçü aparırlar. Ondan sonra hər bir şey ölçüsünü pisini aparırlar, ancaq hələ ki bir şey yox. Bizə təsir deyirlər ki, Tovuz mədəniyyət şöbəsinin içlərindən bizə məlumat verilib ki, 2015-ci ildə bu bərpa olunması. Şəhərin adını 19-cu əsrin 60-cı illərinə dək rəsmi yazılarda yerli əhali Tovuz adlandırırdı. Lakin sonradan Sovet dövründə bu adı nədənsə yavaş-yavaş Tovuz etdilər. Tarixdə Şəmşəddin, Tovuz adları ilə də tanınan bölgə keçmiş SSR üzrə inzibati ərazi bölgüsü əsasında Tovuz rayonu kimi 1930-cu il avqustun 8-də təşkil olunub. Rayon ölkədə ən iri kənd təsərrüfatı rayonlarından biri olmaqla ərazisi 19.3 kvadrat kilometr. Əhalisi isə 163.600 nəfərdir. Akif Ələkbərov, Tovuz rayon üzrə hakimiyyətinin ictimai siyasi və humanitar məsələlərlə iş şöbəsinin baş məsələcisi. Bildiyiniz kimi, Tovuz kənd təsərrüfatı rayonudur. Əhalinin başlıca məşğuliyyətini əkinçilik, heyvandarlıq və bağçılıq təşkil edir. Tovuzda sahibkarlığın inkişafı üçün Tovuz rayon üzrə hakimiyyəti başçısı Tofiq Zeynalovun yaxından köməkliyi və dəstəyi ilə münbit şərait yaradılır. 730 hüquqi şəxs, 9078 nəfər fiziki şəxs sahibkarlıq fəaliyyəti ilə məşğul olur. 2015-ci ilin birinci rübə ərzində 23 layihə üzrə 272 min manat bu sahibkarlara kredit verir. Tovuzda geniş üzüm bağları şəbəkəsi, heyvandarlıq, müasir dövrün tələblərinə uyğun heyvandarlıq tövbələri fəaliyyət göstərir. Tovuz rayonunda rayonun ucqar kəndlərini rayon mərkəzi ilə birləşdirən Tovuz, Qovlar, Ağbaşlar, Tovuz, Əsrik, Qaralar yolu və Tovuz, Əlibəyli avtomobil yolu çəkilərək əhalinin istifadəsinə verilir. Hazırda Cənab Prezidentin sərəncamı ilə Tovuz, Hunanlar, Cırdaxan magistral yolun tikintisi üzərində işlər davam etdirilir. Və onu da diqqətinizə çatdırmaq istəyirəm ki, Tovuzun əkin sahələrinin əksəriyyəti dəmiyə şəraitində yerləşir. Bunu nəzərə alaraq,
Hələ 80-ci illərdə Tovuzçay dərəçasının tikintisinə başlanmış. Lakin eseri dağıldıqdan sonra bu tikintinin davam etdirilməsi, burada işlər dayandırıldı. Möhtərəm Prezidentimiz rəhmətlik Ulu Öndər Heydər Əliyev yenidən hakimiyyətə qayıtdıqdan sonra həmin görün tikintisi barədə fərman imzaladı. Hazırda Tovuzçay dərəçasında tikinti işləri tamamlanmaq üzrədir. Yaxın vaxtlarda demək həmin dərəçadan suvarma məqsədi ilə istifadə olunacaq. İşıqlanma elektrik sistemi yeniləşdirilir, işıq dirəkləri yenidən qoyulur, bu istiqamətdə işlər davam edir. Rayonda fəaliyyət göstərən bütün sahibkarlar üçün hər cür mümkün şərait yaradılır. İcra hikmətini müraciət edən hər bir sahibkar qayğı ilə üzləşir. Onlara hər cür dəstək və qayğı göstərilir. Rayonda aparılan abadlıq quruculuq işləri bizim də şahid olduğumuz kimi, yəni geniş bir səth alıb. Bəs rayon üzrə hikmətinin hansısa gələcək üçün prioritet layihələri varmı və ya yekunlaşmaqda olan layihələr varmı? Məsələn, gördük parkda hazırda işlər gedir. Bəli, hazırda bilirsiniz ki, Respublikamız möhtəşəm bir tədbirə hazırlaşır. Qarşıda bizi Avropa yay oyunları gözləyir, belə bir sınaq gözləyir. Həmin məşəl regionlarda gəzdirilir. May ayının 19-unda demək həmin məşəlin Tovuz rayonuna gəlməsi gözlənilir. Bu məqsədlə də cənab Tofiq Zeynalov Heydər Əliyev prospektində geniş quruculuq abadlıq işlərinin aparılmasına rəhbərlik eləyir və yaxın müddətdə bu işlər başa çatdırılacaq. Heydər Əliyev prospektində səkilər dəyişdirilir, işıq dirəkləri dəyişdirilir, səkilərə metlaq döşənir və qısa müddət ərzində bu işləri yekunlaşdırılacaq. İnvestisiya layihəsi böyük olan bir dediyiniz qapı, su anbarı qapısı. Onun yekunu nə vaxt gözlənilir? Yəni orada işlər davam elədi, biz də kadrlarda gördük ki, özümüz də şahid olduq, orada işlər yekunlaşmaq üzrədir. Oranın təxminən yekunlaşmağı hansı vaxtda təsadüf edir? Yəqin ki, yay aylarında orada da işlər başa çatdırılacaq və istifadəyə veriləcək. Hazırda orada su ehtiyatı yığılır, siz orada çəkilişdə oldunuz, gördünüz. Yaxın müddət ərzində oranın da tikintisi başa çatdırılacaq və əhalinin istifadəsinə veriləcək. Tovuz rayonunda ən böyük turizm obyekti Ayan Palas otelidir. Otelin tam təhsil edilmiş ərazisində böyük restoran, banket zal, omuzu və fitness mərkəzi olan spa mərkəzi fəaliyyət göstərir. Turistlər bir çox hallarda otaq və ya evləri kiraya verən yerli sakinlərin evlərində qalırlar. Həmçinin yerli Kunay motelində də otaq kiraya götürmək olar.
ton absence plus tu l'aimes c'est toute la différence et tu l'aimes si fort si fort au point je